Ukrayna hərbiçiləri Nikolayev vilayətinin daha bir neçə yaşayış məntəqəsində nəzarəti bərpa ediblər. Bu barədə PİVDEN əməliyyat komandanlığı məlumat yayıb. Məlumata görə Rusiya qüvvələri Nikolayev və Xerson vilayətlərində ələ keçirdikləri əraziləri qorumağa, həmçinin diversiya kəşfiyyat əməliyyatları aparmağa çalışırlar. Eyni zamanda Xerson vilayətinin inzibati sərhədlərinin yaxınlığında yerləşən Nikolayev vilayətinin 5 yaşayış məntəqəsində nəzarət bərpa olunub. İşğalçılar 73 canlı qüvvə və Pantsir S1 avtomobil və zirehli nəqliyyat vasitəsi daxil olmaqla 7 texnika itiriblər deyə məlumatda bildirilib.